Salam dostlar, ərbatınız xeyir olsun. Bak, qazimizi tanıyırsınız. Özünü təqdim elə qardaşım. Hüseyin Osman Məhəmməd. Qardaşım, harda minəyirsin sən? Və yaxud da harda yaralanmışsan? Ubadlıyın çıxışında. Ubadlıyın çıxışında minamiyotdur, elə mi? Minamiyot atılıb, qardaşım iki gözü zədələnir. Hal-hazırda görmür. Sabahlarım Türkiyədən həkimlər gələcək, elə mi? İsraildən həkimlər gələcək qardaşımızı əməliyyat üçün. Və deyiblər ki, qardaşa, gedin korona testi verin, yəni sabah üçün həkimlərlə əməliyyata hazırlığa görə korona testi verin, sonra gəlin, sizi əməliyyat edəcəklər. Qardaşlar, yəni İsmail'lə Atatürk dayısıdır. Adı nədir qardaşın? Xalid. Dayısı Xalid yollanıblar. Xəstəxana adı nə oldu? Bonadiya. Neftçilərdə Bonadiya da. Xəstəxanasına yollanıblar. Və orada, bax bu qazimizdən, iki gözü olmayan qazimizdən tam nə qədər pul istəyiblər? 85 manat korona testi vermək üçün 85 manat. Mən də dedim ki, bəs bizim qazimizdir, yəni 85 manatı verək, amma necə yəni bu, zəyvırdı dedi, yuxarı ilə mən danışım, sizə deyirəm. Həmin xanım yuxarı ilə zəyvırdı danışdı, dedi ki, biz korona testi elətdiririk, ancaq pulla, pulsuz alınmır. Mən də elə çox acığıma gəldi, pismə gəldi. Yəni bundan qazimiz də sarsılıb, and olsun Allaha. Çox pis oldu, həqiqi mənada. Yəni, bu Azərbaycan xalqının başa düşmədim. Bu dövdə hörmət qoyulur. Xəstəxananın baş həkimi. Mən sadəcə onu deyə bilərəm ki, o qərarı verən baş həkimi bəlkə də xəbəri yoxdur. O qərarı verənlərə deyirəm ki, sizə ayıb olsun. Bax bu qazi iki gözünü itirib bizdən ötəri. Bu bütün xəstəxanaya gəlir. Hansı xəstəxanaya gəlir sonra pulsuz olmalıdır bura. Bunu olsa dövlət təmin edir, əməliyyat elətdirəcək. Bunlar özləri gəliblər ki, biz sizdə korona testi verin. Ona görə 85 manat pul istəyiblər. Ki, yəni pulu verin, korona testi eləyək, verməsəz olmaz. Ayıb olsun. Mən belə problemləri çəkməyə işıqlandırmağa utanıram. Allah haqqı utanıram. Yəni, gül kimi dövlətimiz var, inkişafımız var, irəlləyirik. Günü gündən şad xəbərlər. Ya, nə, amma belə qazi problemləri işıqlandırmağa utanıram. Amma məcburam. Qo bilsinlər, qo görsünlər, qo eşitsinlər. Mən öz evladımdan yemək yeməyə gedirdim. Bax, yolumuzu dəyişdik, gəldim bu qazi ilə görüşdüm. Bax, çox soluq, sarsılıb. Mən, yəni, orada xəstəxananın baş həkimi var. Bax, sizin ailənizə görə, mənim ailəmə görə. O resepsiyonda oturanlar istilərdir, qınamıram. Amma ki, yəni, bu belə olmalı deyildi ki, qazin korona testinə görə 85 manat pul tələb ediblər. Xəstəxana adı yadından çıxdı, nə olur? Bonadiya. Mən heç sizdən gözləməzdim. Çox ayıb olsun ki, bizim beləncinə, yəni qərar qəbul eləyən və beləncinə ürəyi daş, ürəyi bərk həkimlər var. Allah köməniz olsun. Mən bu qardaşın pulunu verə bilərəm. Mən beləncinə qazinin yüzün testdən keçirdə bilərəm. Allaha çox şükür olsun. Allah dövlətimin canını sağ eləsin. Söhbət onda deyil. Söhbət niyə mən pul verməliyəm axı? Və yaxud da niyə cibindən pul verməlidir axı bu qardaş? Nəyə görə? Hara getdi bu qardaşa yaxşı işıq olmalıdır. Dünyanın ən şirin, ən gözəl neməti gözdür. Gözümüzə balaca bir, nəsə bir toz girəndə, nəsə bir çöp girəndə aləmi dağıdırıq ki, bunu çıxardıq. Bu qardaş ki, gözünü itirib bizlərdən ötəri. Bizlərdən ötəri. Bonadiyada işləyən o həkimlərdən və digər. Mən sizi valla təhqir eləmirəm, tənqid eləmirəm. Sadəcə, mən heç yaraşdırmadım ki, belə bir qərar vermişsiniz qazimizə qarşı. Allah köməniz olsun. Yenə də çox sağ ol deyirəm sizə. Eybi yox. Siz, mən inanın ki, siz Medeiraya geçsəydiniz, sizi canla başdan qarşılayıb hər bir şey pul verib yola salacaqlar. Kaş Medeiraya gedərdiniz siz. Eybi yox, canımız sağ olsun. Bir dəfə getmişik, bəli. Pulsuz bizi qarşılayırlar. İndi yenə gedərsiniz sonra.